Azərbaycanca danışırdı. Sən lazımdır. Sən gedin. Bəli, biz media olaraq hər şeydən xəbərdar olmalıyıq. Qusarın aşağı Ləyər kəndinin bir qrup sakini kanalımıza müraciət edərək bildirib ki, illərdir əkib becərdikləri torpaqları onların əlindən alırlar. Sakinlərin dediyinə görə Ömər Ömərov adlı şəxs onların 4 hektar torpağını saxta sənətlə mənimsəyib. Min əziyyətlə əkdikləri taxılı da gecə vaxtı biçib aparıb. Hətta vəziyyət o yerə çatıb ki, qanuni sənədlərə sahib olmasına baxmayaraq qarşı tərəf hər vəziyyətdə onlara problem yaradır. Onlar ölkə başçısına müraciət edərək kömək istəyiblər. Bizim istədiyimiz birisi nədir? Bax, bizə sübut məhkəmə deyir ki, sizdəki yəni məhkəmə yox. Yəni qarşı tərəf iddia eləyir ki, bunlardakı sənəd saxtadır və bunlar ləğv olunsun. Düzdürmü? İndi mən də deyirəm ki, qardaş, bax bu məndəki sənədin kodunu vur. Bax media burada, qonşular burada, bu boyda cəmaət burada. Vursun, qardaş, əyərləri. Bazıda çıxmalıdır. Əgər bu saxta sənəddirsə, başqa nəsə haqq ədalət odur. Torpaq sahəsini belədən çəkək. O sahəs metindən 5-ci sayılıdan göstərdə çıxarışda olan yer mənə. Dedi ki, istifadə elə get ək. Əkdi, pişdi apardı başqa adam. Onun sənədi var. Saxta sənədə niyə təsdiq eləyirsiniz? Mən təsdiq eləmirəm. Sizin fikriniz odur. Məhkəmədən bizə verən sənədlərə əsasən. Onlara təsdiq eləmək. Bizi də göstər, bizim yerimizi göstər. Sonra burada 4 gün var. Ne, səlahiyyətim çatır. Keçən dəfə sən bu sözü işlədirsən. İndi də bu kəlməni işlə. Xeyir olar, mən bir vətəndaşım da Azərbaycan. Mən əlimdə çıxarış qola alıb. Çıxarış kimi qodu sən vurmursan. Burada aydın olmayan var ki, mən deyirəm ki, mənim səlahiyyətlərim çatmır bu koordinatları naturaya köçürməyə. Çatmırsan, nə üçün gəlmirsən onda? Məhkəmə məktub bizə ünvanlayıb. O səbəbdən gəlmişəm. Bizim haqqımız var da məhkəmədə. Bizim də haqqımız da çatır da. Dedi ki, bizim sənəddə olan yer demişəm. 2 ildə demişəm. Neçə illərdə demişəm. Onda biz də tələb eləyirik ki, bizim yerimiz var. Bu göstər. Biz üstündə çıxa bilərsiniz. Çıxarış sənə. Devlet verir. Mən deyiləm. Məsələ oradadır. Tələb eləyirsən, o sənin haqqındır. Torpaq sahəsinin koordinatlarını tələb eləyirsin göstərilməsi. Onu naturaya köçürtən mən deyiləm. Karşı taraf deyirlər ki, bir piçet vurur. Bak, bir piçete bu. İki piçet devlet destek alan senedir. Onların aktar bir piçet olur. Destek alamayıp. Ay kardeş, ben size yok demirəm. Çek. Ama bizim senedimiz de çek. Yok, sizin senedinde benim salahiyetime ait değil. Yani koordinatları getirdim size. Sonra da ne inersin? Burası sizinki değil desin. Ben size bir daha tekrar ederim. Bu kusura gelenden sonra senedler değiştirilip. Bu adamların yeri buradadır. Bazıda bir daha tekrar edelim. İlkin senetler bazıda bu torpaq sahələr bu kişilerindir. Şimdi o araştırma nəticəsində məyin olacaq. İndi çəksiz bir daha bəhanə gətirməklə ki, bizə mane oldu. Bizi təhqir elə sözlər deməklə. Qafar o Qafar, Məhəmməd oğlu. Qusar rayonu aşağı Ləyər kənd sakini. Üzərinə neçə illərdə də biz bugündəyik. Git, gel, git, gel. Neyse müddətdir bu vəziyyətdə? Başı 2 il. 2 ilə yaxındır. Çəkəkdə yerində qardaşı. 2 ilə yaxındır qonşu öz yerinə sənədli, rəsmi sənədə olan yerini taxıl okeyib, taxıl biçirib apavurdular. İndi biz də istəyirik ki, biz də istəyirik ki, bizim çıxarışdakı sənəddəki yerin koordinatları vursunlar, göstərirsə... Ama personal azıda kim istifadə edir? Göstərmir. Resul xidmətinə getdik. Bu vətəndaşların sahiblərini göstərilir orada. Əgər görüntülərdə sizə indi göstərə bilərlər, maraqlısa. Orada bildirdilər ki, torpaqlar tam olaraq doğrudur. Yəni sənədlər doğrudur, bu vətəndaşların arasızdır. Onda sizin sənədləriniz hardan gəlir? Bilmirəm, nə şeylə deyiblərsə, amma bax bu sənədlər. Burada iki dənə var. Bir dəqiqə. Müəllim, burdan sualımı tamamlayım. Burada iki dənə variant var. Ya həmin resul xidməti yalan danışır, ya da siz saxta sənəd çıxartmısınız. Yəni olan olub, keçən keçir. Keçdi, mənim axtımda olan yerimi göstərsin, tələb edən odur. Sizcə bu haqsızlıqların başında kim durur? Kim dura bilər? İndi, mən dura bilmərəm ki. Memurlar durar da, kim durar? Yuxarıda oturan memurlar, onlardan başqa kim otura bilər ki? 2000-ci ildə Paşıyıqınan sənədlərlə biz onu bilməyiz. 2006-da əkin sahələri yuxarıda olan əkin sahələri satmalı oldu. Ona görə ki, o yarası yerlərdir, çınqılı yerlər, o üçün satmalı oldu. Bizim heç xəyalıma da gəlməzdi ki, bizim üçün buranın bazıdan gələn sənədlər gələcəklər. 2006-da xəbər tutmuşam.
Gitmişim torpaq şöbəyə. Orada bir adam mənə deyib ki, bəs iş belədir. Yəni ki, düşək prokuratoraya, məhkəməyə verək, ondan torpaqları alaq. Bu da mənim yeznəmdir. Ömər mənim bacımın əridir. Baş qoşmadı, qaldı beni. İndi özləri veriblər məni. Yəni məni yox, kimləri isə veriblər şeyə, məhkəməyə. Məhkəmədə mənə 14-15 məktub gəlir. Mən məcburən gəlmişəm ki, deyirəm ki, məktublar niyə görə gəlir? Ona görə torpağım burada, ona görə gəlir. Bu torpağımı qaytarıblar, getdilər. İndi biz bilmirik o başdan kimlər. Ola bilər o vaxtında torpaq şeydə, müdür dedi, şey, Rasim idi. O rəhməti gidib. Ondan başlayıb, o qalanı biz bilirik. Gəlirik bura, gidirik, həmən sözlər də abiratına, buradan belə gəldi, buradan belə gəldi. Buradan belə gəldi, buradan belə gəldi. Çıxara bilmirik. Görür qardaş, bir belə şey var. Cəmi mənim üçün 5 hektar 10 sud yerim var. 1 hektar 37 sud mənim üçün düşüb buradan. Qalan əkin sahəsi düşüb kanaldan yuxarı. Hamısı üçün əlidir. Bu Ömərovlar üçün 15 hektar haradan gəlib düşüb? Bir yerdə, yer hamısı, haradan olub ki? Bunu kimler edir? Bəli, yuxarıda alıb, pul alıb, edib, saxta sənəd. Orijinal sənəd olan adam yanıb qırağda, saxta sənəd olan adam belə işlərlə məşğul oldu. Bunlar məmurlar özləri bilir, özləri ediblər. Qırağdan kim eləyə bilər ki bunu? Daha sonra çəkiliş qrupumuzla bərabər kənd sakinlərinin reyestr xidmətinə gedərək öz sənədlərinin həqiqiliyini yoxlamaq qərarına gəlib. Dövlət qurumundan isə bildiriblər ki, şikayətçi olan kənd sakinlərinin torpaq sənədləri tam realdır və həmin ərazi şikayətçi sakinlərə məxsusdur. Aşağıda yer də bunlar. 1238, 1340, 7293, 7290. Düzdür mü? Eyni anlamda qafar oğlu, Aygün Şahvələt qızı. Düzdür mü bunlar? Düzdür mü? Bu heç olmaz. İndi... Saxta itifat olar. Coğrafi. Çıxarışdan da, o baxın gibi. O bir vətəndaş gəlib deyir ki, bir eyni sənəd məndə var, bunlar sabah. O necə ola bilər? Bu vətəndaş kimdir, adı neydi? Ömər. Deyən adam, belə gəldi, bilmə olan şey deyilir. Bunlar normal sənədlərdir. O deyən adam kimsə gətirir sənədlərdir, sən kimdir özünü sorun. Onda sənəd yoxdur, deyir, bunlar saxtadır. Bunlar saxtadır. O çox şey deyirlər, ne olsun ki, sən sənədlərin mütlərisində, sən onu deyəcəksək, onu söylərdir. İndi bunun baxda bir zəhmət olmasa. Çünki bunun mənim atım rəhmətli kişi bu oğlunu satır, bu ağır satqı deyil. 84 sot aşağıda bağlı burada. Mirzəbəyov Özbeydə. Bəli, Özbeydə. Özbeydə özədə şartalıq var.